Bugün AFFA İcraiyyə Komitəsinin növbəti iclası keçirilib. AFFA Prezidenti Rövşən Nəcəfin sədrliyi ilə baş tutan toplantıda bir sıra məsələlər müzakirə olunub və qərarlar qəbul olunub. Lisenziyalaşdırma qaydalarında nəzərdə tutulan dəyişikliklər təsdiq edilib. Oktyabrda lisenziyalaşdırma qaydaları ilə bağlı iclas keçiriləcək və ictimaiyyətə bununla bağlı ətraflı məlumat veriləcək. Toplantıda həmçinin aşağı yaş qrupları üzrə milli komandalarla bağlı hesabat dinlənilib. Qadın liqalarında cari mövsüm üçün təkliflər müzakirə olunub və digər məsələlərlə bağlı fikir mübadiləsi aparılıb.